Kreml Amerika Birleşmiş Ştatlarının hazırki administrasiyasının Donald Trump'a suiqəst cəhdini təşkil etdiyinə inanmır. Bunu Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov bildirib. Biz qətiyyən düşünmürük və inanmırıq ki, prezidentliyə namizəd Trump'ı sıradan çıxarmaq cəhdi hazırki hökumət tərəfindən təşkil edilib. Lakin buna bu administrasiyanın siyasi mübarizə zamanı yaratdığı APAV-a səbəb olub deyə Peskov deyib. Kremlin sözçüsü qeyd edib ki, Amerika Birleşmiş Ştatlarının siyasi sistemi tarixdə dəfələrlə zorakılıq nümunəsi təqdim edib. Trump'a suiqəst cəhdini şərh edən Peskov vurğulayıb ki, Rusiya siyasi mübarizə zamanı istənilən zorakılıq təzahürlərini pisləyir.